Bir tələbəmin başına gələni sizlə bölüşürəm və siz də diqqətlə və sona qədər qulaq asın ki, görün, həmin məlumat sizdə də var, həmin hadisə sizin də başınıza gəlir və siz necə buna reaksiya verirsiniz. Deməli, mənim mentorluq proqramım var ki, pul qazanmaq istəyənlər, biznes yaratmaq istəyənlər, yatırım eləmək istəyənlər, onlarla ətraflı görüşüb danışırıq və onlara məlumat verirəm və başlayırlar öz sahələrində inkişaf eləməyə. Deməli, indi başlamışam ona biznes modelləri barəsində məlumat verməyə və göstərirəm ki, bir neçə biznesi bunda başlaya bilərsən. Həqiqətən də potensialı var və yatırım eləməyə də ki, artıq başlaya bilər. Birinci məlumatı ondan başladım ki, buna sən ev almadan necə kirayə verib Airbnb eləyə bilərsən. Çünki burada belə bir şey var ki, sən subletting müqaviləsi bağlayırsan. Müqavilə də olmasın, belə deyək də, leasing eləyirsən evi. Necə ki, sən maşını leasing eləyirsən, evi də leasing götürüb, onu sublet eləyib Airbnb-də kirayə verə bilərsən. Nəsə. Bunu dedim və mənə bəhanə göstərdi ki, yox, kirayə verdim, məsəl üçün, bu ev mənim özümündür, kirayəşin onu dağıtdı, nə bilim, mebeli qırdı, filan şeyi sındırdı, mən onu neynəyəcəm, onun pulunu haradan çıxardacam. Və buna bəhanə göstərdi, hansı ki, qazancları artıq bundan bölüşürəm ki, sən bu evə bu qədər pul yatırım eləyirsən, bu qədərlə başlayırsan, çox böyük bir məbləğdir və bunu gündəlik necə kirayə verib, necə reklam eləyib, sosial mediada da paylaşıb, sən daha çox Airbnb-dən pul qazana bilərsən, daha çox müştəri yığa bilərsən, istər turistlərdən olsun, istərsə də ki, gündəlik qalmaq istəyən hər hansı bir şəhərdən gələn insanlar üçün də. Bax, belə bir mövzunu paylaşdım ondan, bəhanə gətirdi ki, yox, evi qıracaqlar, dağıdacaqlar, mən onun pulu necə düzəldəcəm, filan. Birdən dağıdmadılar, birdən yaxşı qaldılar, onda necə? Nəsə, ilişdi qaldı. Sonra başqa bir mövzu ilə bundan məlumat paylaşıram ki, sosial medialarda və TikTokda, YouTubeda video paylaşaraq gördüyün işi, bildiyin məlumatı onlarla bölüşüb və mentorluq eləməklə. Buna da bəhanə gətirdi ki, bizdə belədir ki, kimdir ki, video paylaşanda başlayırlar elə baxmağa, belə baxmağa, nə bilim, hərə bir şey yazacaq. Mən onda utanacam ki, nə bilim, danışığımdan utanacam, sonra necə davranış eləyim filan, ondan utanacam. Gördüm ki, yəni, bir neçə model paylaşandan sonra yenə də başlayır ki, hərəsində bir neqativ şey gətirməyə ki, özünə güvənsizlik baxımı var orada, sonra biraz da neqativ düşüncələr, hər şeyə pis tərəfini ilk dəfədən görmək. Çünki belə bir şey var idi ki, ona pis deməsən yaxşı gəlməz. Əslində bu boş söhbətdir. İndi gəl sənə belə bir şey də deyim. Ona bir kitab verdim, indi kitaba deməyəcəm ki, hansını verdim ona və onu oxuyandan sonra 2 həftə vaxt verdim ki, oxu və daha sonra mənlə görüşə qoşul. Görüşə qoşuldu və hiss edirəm ki, danışığından biraz başqa cür danışır artıq, amma yenə də nəsə var onu saxlayır. Və soruşdum ki, indi nə öyrəndin, nə eləməyə başlaya bilərsən? Dedi, öyrəndim, hər şey yaxşıdır, eləyə bilərəm. Amma ki, nə bilim, elə bir ki, biraz tutuluram da ki, birdən olmadı. Bax, birdən olmadı məsələsi var ki, səni saxlayır. Ona bir dənə nümunə göstərdim, hansı ki, özüm də əvvəldə bununla yola çıxmışam ki, abandoned mindset məsələsi. Bax, dedim ki, yaxşı, birdən oldu. Bir dənə nümunə göstərdim ona ki, bax, tutaq ki, lotereyaya oynayırlar da, bir insanlar lotereyalılar, 3-5 manat verib, 1 milyon udacaqlarına güvənirlər və lotereya oynayırlar. Lotereya pulsuz olsa, nə qədər lotereya alardın sən? Dedi ki, necə yəni, hamısını alardım, pulsuz da hamısını alım, hansı tutar, ondan da qazanaram da, onsu da pulsuzdur. Bax, dedim, ay, sizə ol, bax, həmin məsələ. Video çəkib paylaşmaq pulsuzdur. Oturursan videonun qabağında danışırsan və bildiyi onlarla bölüşürsən və birdən bu tutdu. Hansı da biri tutacaq da mütləq, düzdür, çünki pulsuzdur, məlumat paylaşırsan, video çəkib düzəldirsən, paylaşırsan və tutdu biri. Və ondan sonra sən həqiqətən də milyonçu olmağa gedirsən və sənin paylaşdığın məlumatlar hər hansı insanların problemini həll edirsə, deməli, sənlə insanların problemi var və problemlərin də çıxış yolu səndə varsa, deməli, insanlar sənə niyə görə pul verməsinlər ki? Və həmin məsələdir də, tutdu və paylaşdığın məlumatlardan biri tutdu. Niyə görə bunu eləməyəsən? Pulsuz donsuz da, əlindəki telefonu deməmənə ki, ay, nə bilim, pul verib telefon alsın filan. Sən telefona pul verib, nə bilim, oğlanla, qızla danışmağa sərf edə bilirsən, Instagramda giz-giz storylər paylaşıb, mimləri dostluğa göndərə bilirsən, bir dənə videonu çəkib paylaşa bilmərsən ki, ay, nə bilim, telefon pulsuzdur, zad filan.
bəhanə gətirsənsə, sənin düşüncün kasıbdır. Və həmin insanın da söz tutdu və həqiqətən də fikirləşdi onun barəsində ki, yəni düzdür də. Mənim özümün də videomu gördü ki, mənim bir dənə videom var ki, indi pin eləmişəm həmin o TikTokda. 1.4 milyon baxışı var və ondan sonra mənim mentorluq proqramım həqiqətən də çox inkişaf elədi. Çünki daha çox adamlar yazıldı. Həqiqətən də çatdırmırdım həmin vaxtlarda. Günləri bağlamalı olurdum. Və o 1.4 milyondan sonra artıq mən 50 mindən çox izləyici gəldi mənə və daha çox adam məni tanımağa başladı. Həmin şeydir. Yəni hər məsələdə neqativ tutmağa çalışma. Fikirləş ki, bəlkə oldu. Abandon mindset-də sənə onu deyir ki, fikirləşmə ki, bu nə bilim, bəlkə alınmadı, bəlkə alındı. Hər bir məsələyə başlamamışdan əvvəl fikirləş ki, bəlkə alındı. Onda necə həyatım dəyişəcək? Həqiqətən də çox yüksək bir yerə gəlib çıxacam və mənim həyatımda müsbətə doğru dəyişəcək. Çalışın ki, düşüncənizi birinci dəyişin. Hər dəfə mentorluq proqramlarında da deyirəm ki, sizə ilk lazım olan şey düşüncənizi dəyişməkdir. Əgər düşüncəniz dəyişmirsə, siz kasıb düşüncədə qalırsınızsa, heç vaxt heç bir işi eləyə bilmərsiniz. Əgər sizi də bu kimi mentorluq proqramları maraqlandırırsa, profildəki linkdən yazılın, money making proqramına yazılın və sizlə biznes yaratmaq olsun, sonra onlayn pul qazanmaq yolları olsun, sosial mediada inkişaf eləmək, hər biri barədə məlumat paylaşıb sizi bir uğurlu insana çevirməyə başlayaq. Özünüzdən müğayyət olun. Emin Vərxanov. Növbəti videolarda görüşənə dək. Hələlik.